Aha, artıq vaxtdır. Yəqin ki, dostlarımız da gəlib. Axı, bugün həftə sonudur. Həftə sonu da bilirsiniz də, nə olur? Əlbəttə ki, yarışma. Yəqin ki, bizi izləyən dostlarımız tezdən durublar. Əl üzlərini yuyublar. Yeməklərini yeyib, televizorun qabağında yarışımızın başlamasını səbirsizliklə gözləyirlər. Rahatça arxaya söykənib oturun. Kanalı dəyişməyin, ha! Mən də gedim, məktəbli dostlarımı qarşılayım. Artıq dostlarımız yerlərini alıblar. Gəlin onlarla yaxından tanış olaq. Salam dostlar. Salam Miki. Necəsiniz? Yaxşıyım. Hazırsınız? Bəli. Həyəcan necə var? Xeyr. Lap yaxşı. Elə isə başlaya bilərik. Hə, onda buyurun, əvvəlcə özünüzü təqdim edin. Nizami Aydın adına 18 nömrəli tam orta məktəbin 402 sinif şagirdi Bayramov Nüsrət. Sevdiklərim kitab oxumaq, oyun oynamaq, sevmədiklərim yuxudan tez durmaq. Gəncə şəhər Nizami Aydın adına 18 saylı tam orta məktəbin 402 sinif şagirdi Mirzəli Malik. Sevdiklərim məşğuliyyət kompüterdə rəsm çəkmək, oynamaq, sevmədiyim yuxudan tez durmaq. İlk kiminlə başlayacağımı müəyyənləşdirmək üçün gəlsin qarşıq hərfimiz. Dərbənd. Malik, qarşıq hərfi tapdığın üçün elə ilk suala da səninlə başlayıram. Xüsusi isimlərə misal göstərin. Bakı, Gəncə, Mingəçevir, Qubadlı, Zəngilan, Xocalı, Naxçıvan, Azərbaycan, Rusiya, Amerika, Yaponiya, Bakı. Dostum, Bakı artıq bir dəfə deyilmişdi. Sözü ikinci dəfə səsləndirdiyin üçün cəzalanacaqsan. İkiyə 14 əlavə etməklə hesab əməlini davam etdirin. 26 40 54 68 72 82 deməliydin dostum, amma deyə bilmədin və yarımçıq səslənən atalar sözlərini tamamlayın. Bağa baxarsan, bağ olar. Baxmazsan, dağ olar. Bala baldan. Şirin. Əldən qalan. Əlli il qalar. Hirsli başda. Ağıl olmaz. İşləməyən. Dişləməz. İş insanın. Cəfərdir. Dost nə vaxt tanınar? Dostlar gündə. Ağıl ağıldan. Ağıl ağıldan güzül. Üstündür deməliydin Malik. Səhv cavab verdiyin üçün yenə də cəzalanacaqsan. İki
İçərisində ə və c hərfləri işlənən sözləri tapın. Əlcək, təccüb, gələcək. Ancı, gedəcək. Malik dostum, içərisində ə və c hərfləri işlənən gör nə qədər söz var. Öz aramızda, deyəsən cəza almaq xoşuna gəlir ha. Tək istədiyin cəza olsun. Sözün axırıncı iki hərfinə uyğun sözləri tapın. İlk sözümüz cəza sözüdür. Zakir, iradə, dədə, dəm, əməl, əlli, limon, onlar. Ara. Ramin. İnək. Əkrəm. Əmtə. Dostum, əmtə sözünün axırıncı iki hərfinə uyğun heç bir söz yoxdur. Demək, bu dəfə cəza almaq sırası səndədir. Bu sizə verəcəyim sonuncu sualdır. Odur ki, diqqətli olun. Dialekt sözlərə misal göstərin. Həm nətər söz? Gedəcəm. Yaxşısan? Dostum, yaxşısan sözü dialekt söz deyil. Üstəlik iki xalım var. Bax elə ona görə də səninlə sağollaşmalı olacam. Sənə uğurlar. Nüsrət isə qalib olmaq uğrunda yarışa davam edəcək. Salam uşaqlar. Salam Miki. Xoş gəlmisiniz. Sağ olun. Əhvalınız necədir? Yaxşı. Hazırsınızsa başlayaq. Bəli. Həyəcan necə? Var? Xeyr. Lap yaxşı. Buyurun əvvəlcə özünüzü təqdim edin. Azərbaycan Respublikası Gəncə şəhər Nizami Aydın adına 18 saylı tam orta məktəbin 402 sinif şagirdi Orucova Afət. Sevdiklərim kitab oxumaq, sevmədiklərim isə oyun oynamaq. Azərbaycan Respublikası Gəncə şəhər Nizami Aydın adına 18 saylı tam orta məktəbin 402 sinif şagirdi Dəziyev Elton. Sevdiklərim kitab oxumaq, televizora baxmaq, oyunlar oynamaq. Sevmədiklərim isə tez yatmaq. Artıq qarışıq hərfimiz ekrandadır. Sizcə bu söz nə ola bilər? Qoruq. Afərin sənə Elton, düzdür. Qarışıq hərfi tapdığın üçün ilk sualımıza da səninlə davam edirəm.
sonu qoşa samitlə bitən tək hecalı sözləri sadalayın. Haq, xət. Sir. Ay, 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 afətin yadına heç bir söz düşmür deyəsən. Eybi yox, indi biz ona xatırladarıq. Afət yenidən aramızda olduğuna görə artıq ikinci sualımıza keçid ala bilərik. 17-yə 13 əlavə etməklə hesab əməlini tamamlayın. 30 43 56 69 82 95 108 111 Aha, tutdum səhvini. Afət, 108-in üstünə 13 gəldikdə 121 edir. 111 yox. Səhv etdiyin üçün yenə də uç. Görəm, nə qədər uçacaqsan? Tapmaca ilə davam edirik. Aşmaz, uçmaz, yerə düşsə beli sınmaz. Yarpaq. Ləyəndə, ayləyəndə, gül boynuna əyəndə, yeyilər kal vaxtında, yemək olmaz deyəndə. Xiyar. Ağzı bir deyir, dili mindir. Gah elə deyir, gah da belə. Ağız. Xeyr dostum, tapmacanın cavabı ağız yox, qələmdir. Deməli, bu dəfə cəza almaq sırası səndədir. İçərisində D və R hərfləri işlənən sözləri sadalayın. Durna, dar, darı, dara. Dərman, dinar. Dəyirman, qardaş. Dəyirman. Afət, dəyirman sözü artıq bir dəfə səslənmişdi. Bir xal qazanmışdın deyə elə sevinmişdim ki. Sözün axırıncı iki hərfinə uyğun sözləri tapın. İlk sözümüz zəfəran sözüdür. Anla. Lampa. Papaq. Afət, deyəsən yadına ağla başlayan heç bir söz düşmədi. İndi sənə xatırladarıq. Tərkibində eyni cinsli qoşa saatlərin işləndiyi sözlərə misal göstərim. Saat. Təəccüb. Saat, saz. Saatlı. Mətbə. Müəllim.
Afət, ay Afət, müəllim sözündə eyni cinsli qoşa samit var, sait yox. Belə, hallarından da göründüyü kimi, ikinci turun qalibi Eltondur. Artıq dostlarımız yarışmaq üçün yerlərində hazır dayanıblar. Elton nüsrətlə qalib olmaq uğrunda qarşı-qarşıya gələcək. Qalib isə oyunun sonunda biləcək. Əvvəlcə kiminlə başlayacağımızı müəyyən etmək üçün gəlsin qarışıq hərflərimiz. Karvan. İlk cavab Eltondan gəldi. Elə sualıma da onunla başlayıram. Z hərfi ilə başlayan sözlərə misal göstərin. Zürafə, Zakir, Zebra, Zülüm, Zalim, Zahid, Zakir. Ay, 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 dostum, elə indicə Zakir deyildi. Sözü təkrar dediyin üçün kiçik bir cəza səni gözləyir. İçərisində A və B hərfləri işlənən sözləri tapın. Albalı, Respublika, Bayraq, Azərbaycan. Bu dəfə cəza almaq sırası Nüsrətdədir. Çünki o suala axıra qədər cavab verə bilmədi. Belə, dostlarımızın hər ikisinin də bir halı var. Diqqətli olun, növbəti sualımızı səsləndirirəm. Yarımçıq səslənən atalar sözlərini tamamlayın. Su girdi qaba. Oldu içməli. Örtülü bazar. Dostluğu pozar. Tək əldəm. Səs çıxmaz. Hər şeyin təzəsi. Dostun köhnəsi. Yol böyüyün. Su kiçin. Doğru söz necə olar? Acı olar. Niyyətin hara? Mənzilin ora deməliydin dostum, amma deyə bilmədin. Ona görə də səni... Artı uçdu. On beşə 13 əlavə etməklə hesab əməlini tamamlayın. 28 41 54 67 81 81 yox, 80 deməliydin. Ay, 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 uşaqlar, elə bir cəza almaq üçün yarışırsınız.
Sözün axırıncı iki hərfinə uyğun sözü tapın. İlk sözümüz könül sözüdür. Ülkər. Ərik. İki. Kivi. Vicdan. Anar. Ramil. Ayelton, Nüsrət Anar dedi. Anar sözünün axırıncı iki hərfi ardı. Sən isə Ramin deyirsən. Mən heç nə başa düşmədim. Dostlar, diqqətli olun. Bu sizə verəcəyim sonuncu sualdır. Qəfslə yazılan mürəkkəb sözlərə misal göstərin. Mal zafar, qoyun qızı, kağız kağız, çöp çöp. Yavaş yavaş, asta asta, qaça qaça. Uça uça. Gözəl çirkin. Nüsrət, dostum, gözəl, çirkin defslə yazılmır. Deməli, bu dəfə cəza almaq sırası səndədir. Dostlarımızın xalları bərabərdir. Qalibi müəyyən etmək üçün gəlsin əlavə sualımız. Gəlin tapmaca ilə oyunumuza davam edək. Mən gedirəm, o da gedir. Kölgə. Biz idik, 32 qız idik. Əzildik, büzüldük, bir taxçaya düzüldük. Diş. Ayağı yoxdur, qaçır, qanadı yoxdur, uçur. Bulud. Araba gedər, izi yox. Yanar, yanar, közü yox. Günəş. Qəmdə oxşar, dadı yox. Göydə gəzər, qanadı yox. Qar. Dəyirmana dən gəldi. Durun görün kim gəldi. Toxunmamış çuvalda, üyünməmiş un gəldi. Tapmacanın cavabını bilmədi və qalib, yəni üçüncü turun qalibi Eltondu. Nüsrət, gülə gülə. Ay, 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 nə qəşəng qızdır bu. Yanındakı dostumuz da lap idmançıya oxşuyur. Oy, düz mənə baxırlar. Salam dostlar. Salam, Miki. Hazırsınız? Bəli. Lap yaxşı. Həyəcan var? Xeyr. İlə isə başlayaq. Buyurun özünüzü ekran başındakı dostlarımıza təqdim edin. Nizami Aydın adına 18 nömrəli tam orta məktəbin 401 sinif şagirdi. Zamanova Xədicə, sevdiklərim, əlavə məlumat öyrənmək, sevmədiklərim, dərsi bilməmək. Nizami Aydın adına 18 nömrəli tam orta məktəbin 401 sinif şagirdi Tağıyev Turan Vüqaroğlu. Xoşladıqlarım əlavə məlumat yığmaq, dərslərinə yaxşı cavab vermək. Xoşlamadıqlarım dərslərinə hazır olmamaq və tənbəllik. Diqqətli olun, artıq qarışıq hərflərimiz ekrandadır. Qoçaq. Qarışıq hərfi Turan tapdığı üçün ilk sualımıza da elə onunla başlayıram. Qoçaq.
yalnız dodaqlanan saatlerin iştirak etdiyi sözleri sadalayın. Ütü, üzüm, uduş, ölüm, öldüm, üzüç, udmak. Ay ay ay, dostum, udmak sözündeki A hərfi dodaqlanan sait deyil. Arxaizmlərə, yeni köhnəlmiş sözlərə misal göstərin. Şahı, Abbası, vəzir, fərsəng, başmaq, qulat, arşın, çuxa. Çıraq. Hə dostum, nə oldu? Dinmirsən. Danışmaya bilərsən, amma cəzadan qaça bilməzsən. Uçmaq vaxtıdır. On altıya dokuz əlavə etməklə toplamanı davam etdirin. 25, 34, 43, 52, 61, 70, 79, 88, 97, 106, 105. Aha, tuttum. Xədicənin səhvini tuttum. 105 yox, 115 deməliydin dostum. Deməli uçmaq sırası səndədir. Tapmaca ilə oyunumuza davam edirik. Bizdə bir kişi var, hər gələnə əl verir. Qapını dəstə. Qapı bir qonşudular, bir-birini görmürlər. Göz. Hay gedər, huy gedər, bircə qarış yol gedər. Fikir. Fikir nədir dostum? Bu tapmacanı ötən oyunlarımızda gör nə qədər səsləndirmişik. Ay səni. Neysə, keçək digər sualımıza. İçərisində D və U hərfi işlənən sözlərə misal göstərim. Ulduz, udmaq, uduzmaq. Dostum, axı sənə nə olub? Niyə sualları cavablandıra bilmirsən? Nədir yoxsa havada uçmaq xoşuna gəlir? Diqqətli olmaq lazımdır. Nəzərə al ki, sənin cəmi bir xalın var. Sözün axırıncı iki hərfin uyğun sözləri tapın. Məsələn, rəqib. İbadət. Ətir. İradə. Dərviş. İşləmək. Bax,
Oy, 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 Turan, əlimdən daha heç bir şey gəlmir. Sənə xəbərdarlıq da etdim. Sən xal qazanmaq əvəzinə cəzanı seçdin. Odur ki, səni uğurluyuruq. Gülə gülə. Salam, salam mənim məktəbli dostlarım. Salam, Miki. Yarışımıza xoş gəlmisiniz. Sağ olun. Sağ olun. Deyin görüm necəsiniz? Yaxşı. Yarışmağa hazırsınız? Bəli. Elə bil biraz həyəcanlısınız, hə? Yox, xeyr. Lap yaxşı, düz edirsiniz. Axı burada həyəcanlanmalı nə var ki? Əvvəlcə özünüzü təqdim edin. Nizami Aydın, Aydın adına 18 sayılı orta məktəbin 401 sinif şagirdi Aynur Qarayeva. Sevdiklərim, dərs oxumaq, əlavə məlumat öyrənmək, kompüter oynamaq, televizora baxmaq və oyun oynamaq. Sevmədiklərim, axşam tez yatmaq və dərsə hazır olmamaq. Nizami Aydın adına 18 sayılı tam orta məktəbin 401 sinif şagirdi Ələkbərov Şahin. Sevdiklərim, kitab oxumaq, dərsə hazır gəlmək, oyun oynamaq, sevmədiklərim, axşam tez yatmaq, dərsə hazır gəlməmək. İndi isə ilk kiminlə başlayacağımızı müəyyən etmək üçün gəlsin qarışıq hərflərimiz. Sizcə bu söz nə ola bilər? Hə, nə oldu dostlar? Biraz tez olun. Hə, tez, tez, tez. Yaman fikrə getdiniz. Əfsanə. Axır ki. Aynur, sözü düz tapdığın üçün ilk sualımıza da səninlə başlayıram. Şəkilcisi artırmaqla düzəltmə sözləri sadalayın. Qəhvə. Yazı. Sancı. Armudu. Almanı. Aynur oyuna başlayan kimi havasını dəyişmək qərarına gəldi. Nə deyirəm ki, istədiyi uçmaq olsun. Sonu cingiltili samitlə bitən sözlərə misal gətirim. Armud. Həll. Maşın. Himn. Bu dəfə cəza almaq sırası Şahindədir. Dostlarımız ya həyəcanlıdırlar, ya da ki yarışa yaxşı hazırlaşmayıblar. Biraz diqqətli olun. Sualımızı səsləndirirəm. İçərisində A və İ hərfinin işləndiyi sözləri sadalayın. Alim. Ailə. Münasibət. Aid. Aqil. Aqil. Adil. Adilə.
Arif. Arife. Nazim. Akif. Akife. Dostum, sana ne olur? Dinmir. Hesab əməliyle devam edirik. 19'a 12 əlavə etməklə toplamanı devam etdirin. 31 43 55 67 79 91 103 115 103 127 129 Bəs bilmirsən ki, tələsən təndirə düşər, 129 yox, 139 deməliydin. Amma deyə bilmədin. Və... Gitti. Yarımçıq səslənən atalar sözlərini tamamlayın. Bugünün işini... Sabaha qoyma. Şahin, əvvəl nə edib sonra danışmaq lazımdır? Əvvəl fikirləş, sonra danış. Yalan ayaq tutar. Amma yeriməz. Axşamın xeyrimdən. Şahin, ay Şahin, gündüzün şəri yaxşı deməliydin. Of, yoruldum sənə caza verməkdən. Bu qədər cəzalanmaq olar. Dostlar, bu sizə verəcəyim sonuncu sualdır. Odur ki, diqqətiniz məndə olsun. Sözün axırıncı iki hərfinə uyğun sözləri tapın. Yarpaq. Aqil. İlan. Ananas. Asif. İfritə. Tərbiyə. Yəqin. İnsan. Ancaq. Aqifə. Fəlakət. Ətir. İrlandiya. Yarpa. Yarım. Yarım, yarı. Bunların heç birinin axırıncı iki hərfinə aid söz yoxdur. Bu da o deməkdir ki, bu turun qalibi Aynurdur. Şahini yola salırıq. Aynur isə qalib olmaq uğrunda oyuna davam edir. Kiminlə başlayacağımı müəyyən etmək üçün gəlsin qarışıq hərflərimiz. Möcüzə. Yenə də qarışıq hərfi tapan Aynur oldu. İlk suala da elə onunla başlayıram. Deyilişi ilə yazılışı fərqli olan sözləri sadalayın. Oxlanlar.
Çaqqal. Qayıq. Ailə. Neftçi. Sualı sonuna qədər cavablandıra bilmədiyin üçün cəzalanacaqsan. Düzəltmə sifətlərə misal göstərin. Maraqlı. Rəngli. Savadlı. Ağıllı. Yağlı. Tərbiyəli. Tərbiyəsiz. Qohumcul. Söyüşcül. Yaşıllı. Qırmızılı. Sevimli. Məhəbbətli. Baxıcı. Dostum, bu nədir? Deyəsən göylərə uçmaq xoşuna gəlir. Tək istədiyin uçmaq olsun. Sözlərin axırına qın, qin, qın, qin, qun, qun şəkilçisi əlavə etməklə düzəltmə sözləri sadalayın. Köçkün. Basqın. Yanğın. Nə oldu sizə uşaqlar? Vay, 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 dostlarım yaman zəif iştirak edirlər. Hesab əməli ilə oyunumuza davam edirik. 17-yə 8 əlavə etməklə toplamanı davam etdirin. 25 33 41 49 57 65 73 81 89 97 105 113 121 129 137 145 153 161 169 177 185 193 201 209 217 225 233 241 249 Kifayət edər dostlar, hər ikiniz də bərabər xal qazandınız. Tapmaca ilə davam edirik. Bel sapı, balta sapı. Bir budağı, beş yarpağı. Əl. Bir güzgün var qapaqlı, dörd dövrəsi saçaqlı. Göz. Nə evdədir, nə çöldə, nə göydədir, nə yerdə. Pəncər. Nağaraçı nağara çalır, nə nağarası var, nə çubuğu.
Tapmacanın cavabı ağacdələndir. Tapmacanı cavablandıra bilmədiyin üçün səni... Oy, uçdu ki... Sözün axırıncı kərfinə uyğun sözləri tapın. Bitki. Gilas. Asılqan. Ananas. Asif. İfrit. Tərlan. Ancaq. Agil. İlan. Ana. Nar. Aram. Andız. Dostum, heç ızla başlayan söz var. Eybi yox. Həmişə Xədicə cəzalanmayacaq ki, bir dəfə də sən havanı dəyiş. Hə, belə, belə. Xallarından da göründüyü kimi, bu turun qalibi Aynurdur. Xədicə, gülə gülə. Turda Aynur Eytonla həftənin qalibi olmaq uğrunda yarışacaqlar. Hər iki dostumuza da əvvəlcədən uğurlar arzulayırıq. Uşaqlar, hazırsınız? Bəli. Deyəsən, biraz da həyəcanlısınız. Yox. Afərin. Sizcə qalib kim olacaq? Mən. Mən. Qalib olacağınıza bu qədər mi əminsiniz? Bəli. Nə deyirəm ki, oyunun sonunda hər şey məlum olacaq. İlk kiminlə başlayacağımızı müəyyən etmək üçün gəlsin qarışıq hərflərimiz. Şöhrət. Şöhrət. Oy, deyəsən birinci Aynur dedim. Hə, diqqətli olun. İlk sualımız belədir. İçərisində L və M hərfləri işlənən sözləri sadalayın. Lampa. Limon. Lamiyə. Alma. Aynur elə bil yuxuya getdi. Aynur, ayıl. Bəlkə uçmaq ona ayılda. Sözün axırıncı kərfinə uyğun sözləri tapın. İlk sözümüz səhra sözüdür. Ramin. İnilti. İnilti. Tikan. Ananas. Asan. Ancaq. Agil. İlan. Ancaq.
Aynur sözlerimizden nəticə çıxardaraq, cəza almaq sırasını Eltona verdi. Elton uçmaq... Deməyə ehtiyac qalmadı ki. Yarımçıq səslənən atalar sözləri ilə davam edirik. El gücü, sel gücü. Dost başa baxar. Düşmən ayağa. Birlik harda? Birlik orada. Tək əldən səs çıxmaz. Dost dostu nə vaxt sınayar? Dar gündə. Dostsuz insan necədir? Qanasız quşa bənzər. Dost dosta tən gərək. Tən olmasa gen gərək. Qeyrəti olan torpağı nəyə döndərər? Qızıla döndərər deməliydin dostum, amma deyə bilmədim. On səkkizə səkkiz əlavə etməklə hesab əməlini davam etdirin. 26 34 42 50 58 66 74 82 90 98 106 114 122 130 138 146 154 162 170 178 186 194 202 210 218 226 234 242 250 258 264 266 274 282 290 298 306 Kifayətdir dostlar. Hər ikiniz də bir xal qazandınız və keçid alıram 5-ci sualımıza. Sözlərin axırına ış, iş, uş, üç şəkilçisi artırmaqla düzəltmə sözləri sadalayın. Uçuş, görüş, yağış, yazış. Aynur, sualı sonuna qədər cavablandıra bilmədiyin üçün cəzalanacaqsan. Dostlar, hər ikinizin də xalları bərabərdir. Bu, sizə verəcəyim sonuncu sualdır. Sualı kim sonuna qədər düzgün cavablandırsa, o da həftənin qalibi olacaq. Odur ki, diqqətli olun. Antonim sözlərə misal göstərin. Gecə gündüz. Uzun qısa. Enli dar. Pis yaxşı. Böyük kiçik. Arıq kök. Cavan qoca. Thank you.
Sualı Aynur sonuna qədər cavablandıra bilmədi. Və bu da o deməkdir ki, həftənin qalibi Eltondur. Sağ olun ki, gəldiniz. Vaxtınızı bizimlə birgə keçirdiniz. Aynur, kədərlənməyinə dəyməz. Bu bir oyundur. Sən çox gözəl yarışdın. Dostuna söyləmək istədiyin nə isə var? Yaxşı oxuyursan, mənlə yaxşı oxuyursan. Təbrik edirəm. Biz də sənə uğurlar arzuluyuruq. Və keçirik qalibimizə. Çox sevinirəm. Hə, dostum, qalib olduğun üçün kimə təşəkkür edərdin? Müəllimə. Sizlərə, hamınıza. Biz də sənə təşəkkür edirik. Sağ ol ki, gəldin. Hər ikinizə də dərslərinizdə müvəffəqiyyətlər arzuluyuram. Sağ ol, Miki. Hə, dostlar, beləcə bir yarışmanın da sonuna gəldik. Gələn həftə görüşmək ümidi ilə sizdən hələlik ayrılıram. Sağ olun.